uşağın orqanizmini təhlükəli infeksiyalara qarşı əvvəlcədən hazırlayır. Bu zaman immun sistemi xəstəlik törədicisini tanıyır və real təhlükə ilə qarşılaşdıqda daha sürətli reaksiya verir. Hər hansı bir xəstəliyə qarşı vaksinasiya olunmuş uşaq həmin xəstəliyi ya çox yüngül formada keçirir və yaxud da ki, onun yoluxmaq ehtimalı çox az olur. Peyvəndlə, məsələn, onun yan təsirləri də çox az olur. Bəzi valideynlər peyvənddən imtina etməklərinin bir səbəbi var ki, peyvəndin bir əks təsiri var, peyvəndin hər hansı bir ağır fəsadı ola bilər. Ancaq adətən peyvəndin elə ağır bir fəsadı olmur. Mütəxəssislər bildirir ki, tətbiq olunan peyvəndlər uzun müddətli elmi araşdırmalar nəticəsində hazırlanır. Bu vaksinlər təhlükəsizliyi baxımından ciddi nəzarətdən keçirilir. Bəzən valideynlər peyvəndin əks təsirlərindən ehtiyat edərək ondan imtina edirlər. Amma əslində həkimlər qeyd edir ki, bəzən qızılca, göz kürək kimi xəstəliklər var ki, onları peyvənd olunduqdan sonra keçirdikdə daha yüngül formada keçirə bilirlər. Eyni zamanda, yəni peyvəndlənmə ümumilikdə olaraq uşaqların orqanizmini müxtəlif təhlükəsiz mexanizmlərdən qorumaq üçün əsas vasitə hesab olunur. Bütün peyvəndləri sıralama ilə eləmişik, razıyıq, çox razıyıq, uşaq da xəstələnmir, özünü yaxşı hiss eləyir gördüyünüz kimi. Belə, yəni peyvənd mütləq lazımdır. Bəli. 2 ay 10 günlükdür, ilk peyvəndidir. Ümumiyyətlə peyvənd olunmaya məsələn necə baxırsınız uşaqların daimi şəkildə peyvəndlənməsinə? Çox gözəl, çox gözəl. Çünki bilirəm ki, başqa yoluxucu xəstəliklərdən qorunur. Ona görə çox razıyam. Peyvənddən imtina yalnız fərdi deyil, ictimai sağlamlıq üçün də risk faktoru ola bilər. Çünki yoluxucu xəstəliklər sürətlə yayılaraq daha geniş əhali qruplarını əhatə edə bilər. Ölkəmizdə 11 infeksion xəstəliyə qarşı peyvəndləmə prosesi aparılır. Bunlardan göz kürək, difteriya, hepatit, sonra vərəm əleyhinə peyvəndləmə, qızılca, parotit, məxmərək, yəni bu xəstəlikləri əhatə edən peyvəndlər vasitəsilə onların qarşısını almaq mümkündür. Valideynlərə uşaqların peyvənd təqviminə vaxtında riayət etmələri tövsiyə olunur. Bu balacaların sağlamlığı və gələcəyi üçün mühüm əhəmiyyət kəsb eləyir. Jalə Gözalova, Sabir Şahvələdov, Teli Səhər.